Bir neçə gün əvvəl 4 hərbçimizin boğularaq həlak olduğu bu isti suyun gördüyümüz kimi üzəri dəmir məhəccərlərlə bağladılıb. Qeyd edim ki, burada çimməyin təhlükəli olub-olmadığını bildirən məlumat lövhəsinə rast gəlinmir. Daxili İşlər Nazirliyinin rayon polis şöbəsinin əməkdaşları ilə birgə müvəqqəti olaraq qabaqlayıcı tədbir kimi həmən su ərazisinin ətrafı kustar usulla müvəqqəti olaraq qapadılmışdı. Ümid edirik ki, hesab edirik ki, onun gələcəkdə faydaları qiymətləndiriləcək və insan sağlamlığı üçün doğrudan da zərərli olmadığı bir daha təsbit olunacaqsa, aidiyyəti üzrə məruz olunub razılaşdırılaraq yüksək səviyyəli istirahat mərkəzinin, hansısa bir sanatoriyanın müəyyən olunmuş yer kimi formalaşdırılması məsələsinə baxılacaqdır. Hazırda oradan istifadə mümkünsüz hala gəlib, amma bu o demək deyil ki, onu tamamilə qapadılması mümkündür. '67-'68-70-ci illərdə burada hər il gəlib burada dincəlmişəm, bu sudan istifadə eləmişəm. Elə bir şey eşitdim ki, burada bir qoca kişi elə dünyasını dəyişib, onun qazı nəticəsində. Göz açandan anadan bu torpaqda doğulmuşam, bu kətdə doğulmuşam. Hal-hazırda da mənim 80 yaşım var. Belə hadisəni mən heç vaxt görməmişəm. Milyon adam gəlir çıxır buraya. Yəqin ki, bunun içində bir xəstəsi də ola bilər, bir nasazı da ola bilər, ürək çatışmazlığı da ola bilər. O deyək ki, elə suya getdim, orada bir vəziyyətə düşdüm. Saysaq 5-10 nəfər heyli olub. Halı pisləşib, suyun qazı da vurub onu. Elə bil, zəif bədəndir, nasazlığı var daxildə. Ona təsir eləyibdir. Bu, qaçılmazdır bu. Əvvəllər də burada bir nəfər, iki nəfər dünyasını dəyişibdir. Hüseynov Bəhlul var idi. O Hüseynov Bəhlul da asma xəstə idi. Ürəyi də xəstə idi. Deyir, Bəhlul, sən buraya girəmməşsən. Sən bu suya girmə. Sağa pis təsir eləyir. Sözə baxmalı. Suya girən kimi necə taxta parçası suya aşağı. Heylə arxası tutarışdı suyun içinə. Bunlar hallı hacı bunu götürüb çıxartdılar qırağa. Təzədən üz-gözün masajı elədilər, ayıldı. Sağ sən özün, prob eləmək üçün o qaynayan yerdə dur. Görəcəksən ki, sana təsir elədi. Amma kənara dur, heç bir təsiri yoxdur. Suyun yaxınında o qazın təsiri nədirsə, o ürəyə təsir eləyir. Qeyd edək ki, insanlar illərlə bu mineral suların faydalı tərəflərindən yararlansalar da, zərərlərindən məlumatsız olduqları üçün bəzən bədbəxt hadisələr qaçılmaz olur.